Çetiriler kolektif olarak az sonra Ulan Mehmetov'un start çağrısı verileceği ve bu maç başlayacak. Tamam, bunları hazırlıyorum. İşaretli gözlüğünüz deneliyle oyun başladı. Derhal başlayan kimi Murat'a hücuma attırdılar. Sabahkinin 11'liği bu cürdü. Çok seslendi. Başa kapıya zerbe topla. Ceyhun Nuriyev. Cemal Cəfərov daha bir zərbə. Bu dəfə qapçı çətinliklə də olsa, iki cəhdlə də olsa topu nəzarətində saxlaya bildi. İzzətdə yaşayan Ustam Samitulli görünür. Sağ cəhətdən Ağvaraların ucunu Cavidan Rəhimli ucuna qoşuldu. Bir toxunuşla Cəlmə Rədançasına başla zərbə və özü də gözləmirdi. Topun arxasınca baxdı. Top direyə dəydikdən sonra səhvlərə və misal qapıdan keçir. Emin İskəndərli çarəsiz idi bu. Zərbə mi deyək, ötürmə mi deyək, onun arasında qarşısı qaldı. Və Nevçi 2 hesabda geri düşmüş fasilə rəfəsində. Bəlkə də artıq tərəflər olsuz bərabərliklə fasiləyə yollanmağı düşünürdülər. Belə bir məqamda Ayalın da ötürməsi yaxşı alındı. Cəmal Cəfərov Cəlmə meydan çatında qapı direyinə daha sonra qatçı. Emin İskəndərli burada yenə də qatçı gətirdi. Cəmal Cəfərov Nazim Məmmədzadə yaxşı əksizim şansımız var. Nazimin yerlə ötürməsi Samin Cəmalova. Samin daxil oldu. Cəlmə meydan çatında zərbə. Nazim Məmmədzadənin ötürməsi və Fabil Cəmalov meydana sonradan daxil olan iki futbolçu vurulan qolda, bərabərlik qolunda yaxından iştirak etdi. Nazim Məmmədzadənin məhsuldan ötürməsi və qolun adı Fabil Cəmalov. Premier Liqada fərqlənə bilmədən mavirinci divizyonda mövcud kimliyyətində fəallıq nümayiş etdirdi və bərabərlik qolunu vurdu. Yaxşı qoşuldu ikinci hissədə oynadı. Ümumiyyətlə, əvəz etmələr, diqqətlər, qapıya, Emin Zamanov və qapıçı. Azmin, resimli dairəsini verdi, Xəqani Sadıqov, kilonun üzərə kət, sağ ayaqlə çəkdi, Xəqani neyəcək, Emin Zamanov. Eminin ötürməsi cərmə meydançasına, Ramin Nəsirli, qapı tiri, qapı tiri. Nazimin zərbəsi, İki təhlükəli zərbə, son müdaxilə sabahki vurmaqçından gündən zərbə olacaq. Nazim Məmmədzadə, Amir Cəmalov istiqamətinə, Familin zərbəsi. Qapı tutdu. Nazim Həsənzadə. Qayal Əliyev. Qayal, ağzı iki rəqini altına qoydu. Sağ tərəfə tutması. Qayal Əliyev. Cəfərov başa zərbə təhlükəlidir. Son saniyələr də artıq qarşılaşmaq. Seymur Əliyev. Kapitan səhvini ol verir. Bu səhvini düzəltmək lazımdır. Sabah kinin ucunu sol tərəfdən Ceyhun Nuriyev. Son saniyələrdə Yəkin kimi qapısına olan bir nəfili zərbə tanımdır.
golü. Kamran golü. Kamran. Artırılan 6. derecede başa çatıp geliyorlar. Şampiyon mağlubiyetle başlayır. 1-2 hesabıyla mağlup oldu. Kısa fasulyeye ayrılarak önlük izleyiciler az sonra yeniden karşılık olacak. Mahmut Gürhan'ın onlarla da 3 günlerde sıra tanımlayacak.